Mən burdan qızımız nəfəsə müraciət edirəm. Nəfəs qızım, bax gördün, həyatla necə deyim, başqa yer arasında uşağın yanında demirəm, vuruşan, lap belə bir addımlığında olan faciənin bir körpə uşaq sənin oxuduğun mahnıyı oynadı. Səndən xahiş edirəm. O uşaq səni çox istəyir. O uşaq səni çox sevir. Sən də deməli ata həsrəti ilə deməli atansız böyümüsən. Atanın yoxluğu bizim verilişdə danışdın ki, sənə çox pis təsir eləyirdi. Əzab əziyyət çəkmişdin. Səndən xahiş edirəm. Verilişə gəl. Heç nə eləməsən də bu balaca Ayşəyə dəstək ol. Qoy görsün sən gəldin.